Bakı Expo mərkəzində regionun ən geniş miqyaslı və ən çox ziyarət edilən sərgilərindən olan 13-cü Azərbaycan Beynəlxalq Kənd Təsərrüfatı sərgisində kənd təsərrüfatına ayrı müasir texnologiyalar nümayiş etdirilir. Dərmanlamada istifadə edilən dronlar xüsusilə diqqət mərkəzində olub. Əməkdaşlarımızın sərgidən hazırladığı reportajla tanış olun. Havaya qaldırılan dron tarlada zərərvericilərin çox olduğu sahəyə dərman səpir. Bununla yanaşı, əkin sahəsi haqqında foto və video materiallar da topluyor. Görüntülər Bakı Expo mərkəzində keçirilən 13-cü Azərbaycan Beynəlxalq Kənd Təsərrüfatı sərgisindəndir. Sərgidə aqrar sahədə istifadə edilən ən son texnologiyalar nümayiş olunur. Ekspozisiyalar arasında əkin sahələrində zərərvericilərə qarşı mübarizə üçün nəzərdə tutulan yeni dron texnikası diqqəti daha çox çəkir. Həmin bu dronlar sahələrdə zərərvericilərə qarşı mübarizə məqsədi ilə dərmanların, zərərvericilərə qarşı dərmanların çilənməsini, foto və video çəkilişlərinin aparılması, o cümlədən sahədə şoranlığın, nəmliyin dərəcəsinin öyrənilməsinə əlaqədar məlumatları çəkərək elektron portala ötürəcək və onda sahəsində sahəyə müdaxilə olmadan kənardan artıq sahəyə əlaqədar bütün məlumatları əldə etmək mümkün olacaqdır. Sərgidə həmçinin Kənd Təsərrüfatı Nazirliyinin və BMT-nin inkişaf planının birgə icra etdiyi layihə olan mobil laboratoriyada nümayiş etdirilir. Fermerlərə yerdə xidmət göstərəcək mobil laboratoriya məhsullarlığın 20-25% artmasına kömək edir. Burada gördüyünüz cihazlar həm su, həm torpaqların kompleks biokimya analizləri həyata keçirir. Torpaqların və suyun biokimya analizləri alaraq biz fermerlərə düzgün aqrotexniki qulluq barəsində məlumatlar da veririk və onların gübrələnməsi, dərmanlanması və suvarma qaydalarından məlumatlar və təlimatlar veririk. Hal-hazırda Gölüz Laboratoriya Respublikada ilk laboratoriyadır. Belə sərgi laboratoriyanın sayı nəzərdə tutulur ki, artırılsın. Çünki böyük tələbat var buna. Fermerlərə yerlərdə xidmət göstərməyə. Qeyd edək ki, sərgidə dünyanın 31 ölkəsini təmsil edən 400-dən artıq şirkət iştirak edir. Bu, ötən illə müqayisədə 10% çoxdur. Mayın 17-sinə qədər davam edəcək sərgidə kənd təsərrüfatı texnikası, istixana avadanlıqları, yemlər, toxumlar və digər sektorlar üzrə bir çox yeni məhsullar təqdim edilir.